Tertar işində işkəncə ilə öldürülən və ölümündən sonra bəraət kazanan həbçinin anası Validə xanım Əhmədova da digər zərər çəkənlər kimi məhkəmədəki ifadəsində yüksək rütbəlilərin məhkəməyə çıxarılmasını tələb etdi. Sizcə bu dönə-dönə təkrar olunan tələb nəyə görə icra olunmur, nəyə görə baş vermir və buna mane olan nədir? Sevinç xanım, mən elə başa düşürəm ki, əksi olsaydı təəccüblü olardı. Axı biz necə gözləyə bilərik ki, Azərbaycan hakimiyyəti tər-tər cinayətlərini törətmiş əsil səbəbkarları məhkəmə önünə çıxarsın. Məyər bu baş verənlərin hamısı birbaşa siyasi rəhbərliyin iştirakı, bilgisi daxilində baş verməyib. Biz prinsip etibarilə hələ bu təkrar istintaq başlamamışdan dedik ki, biz heç cür inanmırıq, mümkün saymırıq ki, İlham Əliyev hakimiyyətdə ola-ola onun rəhbərliyi ilə bu işə obyektiv baxılsın. Axı necə təsəvvür eləmək olar ki, ondan artıq insan işkəncə ilə öldürülsün. Yüzlərlə hökumət qəbul edir, 500-ə yaxın, amma üst-üstə mindən artıq adama işkəncə verilməsi haqqında çox ciddi, əsaslı iddialar var. Bu qədər nəhəng bir işkəncə dəzgahı qurulsun orduda, demək olar ki, bir korpus darmadağın edilsin, dövlətin rəhbərliyinin bundan xəbəri olmasın. Kim buna inana bilər? Və o cümlədən ölkənin hüquq mühafizə orqanlarının rəhbərliyinin, müdafiə nazirliyinin rəhbərliyinin bundan xəbəri olmasın. Necə bunu təsəvvür eləmək olar? Bunu bir nəfərin işkəncə ilə ölməsini yerə harasa yazmaq olar, hansısa müstəntiqin, təhqiqatçının, istintaq rəisinin adına. Amma onun üzərində adamın işkəncə ilə öldürülməsi, haqsız yerə, suçsuz insanın öldürülməsi, necə bunu bir neçə nəfər icraçının adına bağlamaq olar? Ona görə də hesab eləyirəm ki, Azərbaycan hakimiyyəti dəyişməyincə, ölkədə indiki hakimiyyət qaldığı müddətcə, tərtərə ədalət hələ gəlib çıxmayacaq. Amma biz onu tələb eləməkdə davam eləməliyik. Validə xanımın və bütün digər zərər çəkmişlərin, o cümlədən mövzunu gündəmdə saxlayan jurnalistlərin, blokçuların, siyasətçilərin hamısına təşəkkür eləyirəm. Mövzu gündəmdən düşməməlidir. O cümlədən indi gedən məhkəmələr də diqqətdə olmalıdır. Çünki Azərbaycan hakimiyyətində bir qrup adam nəyə görə başlayıblar bu təkrar istintaqı və nəyə görə xanım, bəzi xırda güzəşlərə getdilər, bir sıra qanunsuz həbs olunmuş adamların haqqını verdilər, həmin o qanunsuz olaraq zorla, işkəncə ilə öldürülmüş insanlara bəraət verdilər. Hər halda hökumət müəyyən bu sahədə geri addımlar atıb. Nəyə görə atıb? Ədalətin bərqərar olması üçün yox, əziz həmvətənlər. İki məqsədi olub hökumətin. Bir, bu məsələ beynəlxalq aləmdə artıq çox şişib. Demək olar ki, bütün beynəlxalq hesabatlara daxil olub. Və ona görə də Azərbaycan hakimiyyəti özünü gələcəkdəki daha ağır beynəlxalq sanksiyalardan, qorumaqdan ötürü özüm tədbir görürəm təəssüratı yaratmağa çalışır. Yəni ona görə tərtərlə bağlı yenidən istintaq, tərtərlə bağlı bəzi həqiqətlərin dövlət səviyyəsində etiraf olunması bu məqsədlə edilir ki, ilk növbədə həmin o beynəlxalq aləmə jest edilsin ki, bununla bağlı dövlət rəhbərliyinin iradəsi var və ehtiyac yoxdur ki, Azərbaycana qarşı sərt sanksiyalar tətbiq olunsun. Bir məqsəd budur. İkinci məqsəd İlham Əliyevin özünü bu hadisələrə görə məsuliyyətdən uzaqlaşdırmaq. Yəni ki, onun xəbəri olmayıb, o xəbər tutdu, yenidən araşdırma təmin elədi və yenidən araşdırma nəticəsində əsl cinayətkarlar çıxdı ortalığa. Əsl cinayətkarlar da kimdir? İcraçılar. Onların da arasında hətta bəziləri var ki, heç zərər çəkmişlər, onları əsl cinayətkar hesab eləmirlər. Mən ayrı-ayrı familiyaların üzərində dayanmaq istəmirəm açıqı. Çünki mən bütün o istintaq materiallarla tanış deyiləm, bütün zərər çəkmişlərin ifadələri ilə tanış deyiləm. Amma məsələnin mahiyyəti budur ki, bugün çalışırlar ki, dövlət səviyyəsində həyata keçirilmiş bu nəhəng cinayəti bir neçə nəfər icraçının adı ilə bağlayıb əsas cinayətkarları, bu işin arxasında duran məsuliyyət daşımalı olan vəzifəli şəxsləri məsuliyyətdən yayındırsınlar. Ona görə də Validə xanım və digər zərər çəkmişlər tamamilə haqlıdırlar. Əsl məsuliyyət daşımalı olan rəhbərlər gəlməlidir məhkəmə önünə. Təkcə məhkəmə önünə gəlməli deyil, təkcə ifadə verməli deyil, məsuliyyət daşımalıdır. Amma indiki hakimiyyət bunu təmin edə bilərmi? Yox, təmin edəməz.
Ona görə də biz tələblərimizdə israr eləməliyik, imkan verməməliyik ki, bu iş örtbasdır edilsin. Sadəcə icebergin o görünən bir iki hissəsindən bir neçə nəfər icraçının məsuliyyətə cəlb edilməsi ilə əsl cinayətkarlar məsuliyyətdən yayına bilməməlidir. Və Azərbaycan cəmiyyəti də yoruldum demədən bu işi təqib eləməlidir, sona qədər təqib eləməliyik və ən azı bu mərhələdə hətta əsl cinayətkarları belə deyək, məhkəmə qarşısına gətirmək mümkün olmasa da, onların cəzalandırılmasını hal-hazırda təmin eləmək mümkün olmasa belə, amma onlar bilməlidirlər ki, xalq kimlərin bu cinayətdə iştirakçı olduğundan xəbərdardır. Və indi deyilsə də bir gün tam müstəqil bir istintaq komissiyası yarananda, bu tərtər cinayətləri yenidən araşdırılanda əsl cinayətkarlar mütləq bir gün cəzalarını alacaqlar.